Hardayam hökməli qov yollayam. Bir dənə təzə ev çıxıb. Əşyalar içində. Tam əşyalı. Bir-iki əşya götürəcək. Qalan hamısı qalacaq. Evə bax. Tam təmirlidir. Girən kimi solda bir dənə hamam salonu indi. Hamam salonu da genişdir. Gördüyünüz hər şey qalacaq. Damın fonuna görə vardır. Və kombisi, ya da hər şey. Gördüyünüz qrafat dəstəri, ya da hər şey qalacaq. Bir dənə televizordan paltaryon götürüləcək. Qalan hər şey nə görsünüzsə içərisində qalacaq. Burada da bir dənə mətbəxdir, mətbəxdə genişdir. Yəni mətbəx bölüyü içərisində qalacaq. Qoşadaşdır, pəncərələrin raşotkalarına qədər var. Var. Qiyməti nə deyəcəm indisə, qiyməti də çox yaxşı qiymətlidir. Burada da bir dənə görürsünüz, qrafat dəstəyi də hamısı içərisində qalacaq. Qiymətini deyirəm, sonra da zal çəkim. Qiyməti 40.000 manatadır. 35 yat düzəld, 35. 5.000-dən eyni aylıq verirsən, problem yox. Yəni, burada zaldır. Həqiqətən, çox gözəldir. İçəridə gördüklərinizin hamısı. Hə, içərisi də qəşəngdir. İndi çöldən də çəkəcəm, çöldən paketdir. Hava biraz qaranlıqdır, bəlkə də yaxşı düşməyəcək. İnşallah gələndə rahat baxa bilərsiniz. Bir də belədir, üstü paketli, sayğaclar da var, qazın, işığın sayğacı hamısı var. Və üstün görürsünüz də paketlidir. Yəni, pəncərələrin raşotkaları var. Ev çox 2, 4, 5, 6, 7, 8 daş, 9 daş kürsüdədir. Panoraması da gözəldir. Baxın, həyəti də normaldır, genişdir, su baseynasına qədər var. Əlaqə saxlığın yoluna qoyalım, padval da genişdir, padvalına rahat girmək olur. Sağ olun.